nikah mərasiminə xoş gəlmisiniz. Düz bir ay bundan əvvəl siz bizə ərzə ilə müraciət edib nikaha daxil olmağınızı bildirmişsiniz. Biz də araşdırmalar aparmışıq, yoxlamışıq. Görmüşük ki, sizin nikaha mani ola biləcək hallar yoxdur. Ona görə xahiş edirəm, nikah haqqında akt qeydlərini imzanızla təsdiq edəsiniz. Kral bəy, Fatımə xanım, sizin nikahınız əlamətdar bir yerdə. Ulu öndərimiz Heydər Əliyevin adını daşıyan mərkəzdə qeydə alındı. Mən bildirim ki, bu hər gəncə nəsib olan haldır. Bu sizə nəsib oldu. Mən bura yığışanların şahidliyi ilə, yoldaşlarınızın öz şahidliyi ilə sizin nikahınızı bağladım. Xoşbəxtliyinizi Allah versin. Azərbaycan Respublikası Ailə Məcəlləsinin müvafiq maddələrinə uyğun olaraq mənə verilmiş səlahiyyətdən istifadə edərək sizi ər-arvad elan edirəm. Allah xoşbəxt olasın. Sizi təbrik etmək üçün sözü rayon icra hakimiyyətinin nümayəndəsi Lalə xanıma verəcəyəm. Əziz gənclərimiz, sizi bu müqəddəs ulu öndərimizin adını daşıyan Heydər Əliyev mərkəzində görməyimizə çox şadıq. Hər bir gəncin həyatında ən müqəddəs bir gün var, o da onların nikah günüdür, toy günüdür. Bu gün artıq sizə nəsib olubdur. Bu xoşbəxt gün münasibəti ilə sizi Zərdab rayon icra hakimiyyətinin başçısı cənab Lütfəli Babayevin adından və bütün aparatımızın adından təbrik edirik. Sizə uzun ömür, can sağlığı arzulayırıq. Arzu edirik ki, bu müqəddəs yolda büdürəməyəsiniz. Gələcəyiniz, taliyiniz uğurlu olsun. Çoxlu övladlarınız olsun. Gələcəkdə qızımız çıxdığı ocağın, oğlumuz isə öz ata ocağının işığını yandırsın. Daima bol-bol sevinç, gülüş, xoşbəxtlik nəsibiniz olsun. Bir daha sizi bu gözəl gün münasibətlə təbrik edirəm və sizə həyatınızda uğurlar və xoşbəxtlik arzulayıram. Bugün bizim rəhbərimiz cənab Lütfəli Babayevin sizə bir hədiyyəsi var. Bu hədiyyəni icazə verin sizə təqdim edim. Hey, nə gözəl. Kəlçə vermişdilər sənə. Təşəkkür eləyirik, çox sağ ol. Əla, xərçəyə baxanda hər dəfə icra nümayəndələri, icra başçısı və bizim veriliş yadımıza düşəcək. Çox sağ olun.
görmüşdüm ki, gəlin evə girən, bəy gəlinin evinə girəndə, gəlin evdən çıxanda qapı kəsib şirinliyanlar. Amma burada bəylə gəlini öz evinə buraxmaq üçün qapını kəsirlər. Bax, bunu birinci dəfə idi görürdüm. Sizdə bu adətdir, Zərdabda belədir. Allah onu burada yaratsın, nene baba eləsin. Bir-birinin sözü bir-birinin boğazından ötsün. Bir-birinin eşitsinler, bir-birinin başa düşsünler. Uzun ömürler arzulayıram, aile saati arzulayıram, can sağlığı arzulayıram. Arzu eləyirəm ki, hayatın enişli yoxuşlu yollarında bunlar heç vaxt büdürəməsinler. Gelenlere Allah bunlara bir oğuldan uşaqdan bir zürriyet pay versin ki, bu oyunda bir oynatmağa bir şey tapaq. Gəlin gəldi, oturmur. Birden bize göre vermek istiyorsunuz ha onu. Hakikaten vermek istiyorsunuz. Dedim belki bize göre onu vermek istiyorsunuz. Aklımda olduğuna göre buna veririm. Diğerde bir şey kaldı ama. Gördüm mü? Yakışı baksın. Biraz oradasın. Bu yerlerin sonası. Evine gelin gelin. Azerbaycan sonası. Evine gelin gelin. Oğullu kızı olsunlar. Her iki gencizi tebrik edinem. Her iki valideyine göz aydınlığı veririm. Mehriban olsun. En birinci onlara ben sabır arzulayım. Birinci insan sabırlı olmasa hiç vakti dolanabilmezler. Beyimiz sabırsızdı. Sabırsızdı bey. Aferin dayı. Atasının arasının zähmetini itirmesinler. Benim halam bunlara çok zähmet çekiyor. Allah hoşbakt olsun, yarayından olsun. Rahatladın, gelini getirdin dayı. Rahatladım, öyle canım rahatladı. Öyle canım rahatladı. Birazdan mağara geçip oynayacak. Gelin mağara girir yoksa yok? Girer, girer. Gireceğim ha, ha. Ha. Bir de bu kentlə mən bir məlumat da oxumuşam ki, 1941-ci ildə Dünya Müharibəsi zamanı Almanlar bu kəndə bomba atmışlar. O da tarlaya düşüb həmin bomba. Sonradan, hə, aha. 1941-ci il avqust ayının 25-ində mənbələrin yazdığına görə bu kənd Alman işğalçıları tərəfindən bombalanıb. Bu kəndə bir bomba düşüb, o da ki, əkin sahəsinə düşüb. Həmin bomba sonradan zərərsizləşdirib, göndərilib Zərdab rayonu Diyar Şünaslıq Muzeyinə. Bu kəndə bir neçə bomba düşüb. Partlamayan bir bomba qalıb. Bu partlamayan. Bu partlamayan bomba olub, onu zərərsizləşdiriblər. Məktəbdə mən uzun müddət onu saxladım, məktəbdə işlədiyim müddətdə. Sonra ələ düşməsin, tələf olmasın deyə bir abidə kimi, yadigar kimi verdim Zərdab rayon Diyar Şünaslıq Muzeyinə. Həmin bomba bu saat orada saxlanır. Bu Toya Pisata xoş gəlibsiniz. Xoş gəlibsiniz bir daha. Bir daha mən sizləri salamlayıram. Bu günlərimdə bizim kəndimizin qonağı ənənə boğcası verilişi olaraq yenə də öz ənənələrindən sadiq qalıb bugün kəndimizin qonağıdır. Bugün mən onlara da xoş gəlibsiniz deyirəm. Bugün kənd adından, kənd ziyalıları adından, kənd axsaqqalları adından mən bugün onlara xoş gəlmişsiniz deyir. Həmişə bax beləcə elimizdə, obamızda toylu pisatlı günlər olsun. Həmişə qoy yurdumuzda el şəndiyi gəlsin, toy sədaları gəlsin. Qovuşur talihi iki cavanın, ürəklər fərəhlə döyünür bugün. Arzusu gül açır ata ananın, nənələr babalar öyünür bugün. Bəy oğlan qamətli sağlam ucaboy, gəlin şəhlə gözlür yanalı üstə. Tanrı bən nəzərdən hifz eyləsin qoy, üzərlik yandırın başları üstə. Həngiyə mübarək olsun, toy mübarək olsun. Məngəsini gələn yolun, gül olsun, çiçək olsun. Güzellerin içinden de renk sensiz biterdi.
qonaqlarımız. Deyiminə görə modelyer Gülnarə Xəlilabadənin təşəkkürünü bildirirəm. Bu qədər. Bu xeyir işimiz burada yekunlaşdı. Mən sizə Mərlan növbəti xeyir işlərdə görüşmək ümidi ilə. Hələlik. Alkan yolları taşıyacağız.